Dəyərli həmvətənlər, sizi xalqımızın milli bayramı olan Novruz bayramı münasibəti ilə təbrik edirəm. Artıq bir neçə ildir, Prezident İlham Əliyevin qeyd etdiyi kimi, Azərbaycan xalqı Novruz bayramını qalib xalq kimi qeyd edir. Bu gün biz tariximizin ən şanlı, ən şərəfli günlərini yaşayırıq. Biz ilk dəfə tariximizdə Torpaq itirmədik, itirilmiş torpaqlarımızı geri qaytardıq. Ermənlər düşünürdülər ki, onlar İrabanı, Zəngəzuru işğal etdikləri kimi Qarabağı da işğal edib özlərinin ərazilərinə daxil edəcəklər. Amma Azərbaycan xalqı 44 günlük müharibədə birlik və həmrəylik nümayiş etdirərək öz torpaqlarını azad etdi və eyni zamanda rəşadatlı Azərbaycan ordusu xalqımızın qəhrəman xalq olduğunu bir daha ermənlərə göstərdi. Bu gün dünyada 3.4 min xalq var. Onların yalnız 200-ün dövləti var. Bu gün biz xoşbəxtik ki, bizim müstəqil dövlətimiz var. Ötən əssrin əvvəlində Azərbaycan xalqı öz müstəqil dövlətini qurdu. Ancaq bu dövlət uzun müddət ayaqda qala bilmədi. Hazırda biz 30 ildən artıqdır ki, müstəqillik müstəqil dövlətin müstəqil vətəndaşları kimi yaşayırıq. Bu gün ölkəmizdə həyata keçirilən daxili və xarici siyasət nəticəsində sabitlik var, əminəmanlıq var. Bu gün hər birimizin üzərinə düşən əsas vəzifə birlliyimizi, həmrəyliyimizi eyni zamanda dövlətimizin müstəqilliyini gücləndirmək, möhkəmləndirməkdir. Tarixin bütün mərhələlərində olduğu kimi, bu gün də xalqımız bir sıra dövlətlərin Ayrı-ayrı ölkələrin təhdidləri ilə öz üzədir. Və burada yeganə çıxış yolu bir olmaq, həmrəy olmaq və bir daha qeyd edirəm, vahid vətəndaş mövqeyini nümayiş etdirməkdir. Bu gün bu prosesləri təhlil edən bir insan kimi gördüyüm odur ki, bu gün biz çox ağır, gərgin bir mərhələyə daxil olmuşuq. Bu mərhələdə hər birimizin daha diqqətli, daha məsuliyyətli olmasına ehtiyac var. Eyni zamanda bir daha onun üzərində duraraq qeyd etmək istəyirəm ki, ümummilli məsələlərdə hər kəsin şəxsi maraqlarını kənara qoyaraq dövlətçiliyi, ictimai mənfəəti və dövlətin maraqlarını qorumaqdır. Müxalifətçilik hər bir dövlətin etdiyi işi, atdığı addımı qara görmək deyil. Bütün dünyanın hər yerində müxalifət də var, iqtidar da var. Dünyanın hər yerində problemlər də var, insanların üzləşdiyi çətinliklər də var. Amma xalqlar, dövlətlər real vəziyyəti təəkkid etdikdə, birlik və həmrəylik nümayiş etdirdikdə, ayrı-ayrı ayrı dövlətlərin, ölkələrin, xalqların onlarının qurbanına çevirmədikdə uğurla irəliyə bilirlər. Novruz bayramı bizim həm də milli mənəvi dəyərlərimizi özündə əks etdirən əsas bayramlardan biridir. Və bu bayramı uzun illərdir xalqımız qeyd edir. Bu bizim ənənələrimizdir. Bu bizim dəyərlərimizdir. Biz xalq olaraq, bizim millət olaraq dəyərlərimiz var. Eyni zamanda bizim dinimizdən irəli gələn bayramlarımız var və biz bu bayramlar arasında ayrı seçkilik etmədən hər birini ölkəmizdə qeyd edirik və Ən doğrusu da budur. Mən bir daha sizin hər birinizi səmimi qəlbdən təbrik edirəm. Hər birinizin günlərinin daha yaxşı olmasını arzulayıram. Azərbaycan xalqı böyük xalqdır. Azərbaycan xalqı qəhrəman xalqdır, mərd xalqdır. Və bu xalqın bu bayramları yaşama haqqı var. Biz hər birimiz çalışmalıyıq ki, Hər zaman xalqımız bu bayramı könül açıqlığı ilə qeyd etsin. Bu bayram günlərində bir-birimizə daha diqqət göstərək, bir-birimizin qeydinə daha çox qalaq. Valideynlərimizi, yaxınlarımızı, doğmalarımızı ziyarət edək. Bayramın həm də ən gözəl cəhətlərindən biri odur ki, bu günlərdə küsüllər barışırlar aralarında olan küsünü və eyni zamanda fikir ayrılığını kənara qoyaraq bayramı bir yerdə keçirirlər. Və mən də sizə belə bir bayram günlərini keçirməyi arzulayıram. Süfrələriniz ruzi bərəkətli olsun. Üzünüzdən sevinç əskik olmasın. Bu bahar, bu bayram xalqımıza yalnız sevinç gətirsin. Bu bayram xalqımızın daha bir daha gözlü, daha həmrəy olmasına səbəb olsun. Bir daha hər birinizin eləcə də yaxınlarınızın doğmalarımızın bayramını səmimi qəlbdən təbrik edirəm. Bayramınız mübarək.